Dostumla söhbət edirdik, başımız qarışdı söhbətə və gördük ki, əsas yoldan çıxmışıq, artıq üzü dərəyə tərəf gəyirik. Açıqı bilmirdik qoruq ərazisidir. Oradan kənddən gələndə işarələr falan var idi, o işarələri falan itirdik. Şəlaləyə mi gedirdiniz? Şəlaləni bilmirdik haradadır açıq, amma üzü istəyirdik Qəbizdərəyə gedək, şəlaləyə falan belə. Qəbizdərə kəndinə getdiniz, oradan şəlaləyə... Gedənmədi deyək şurasını. Gedənmədi yani, qaldı. Yola qalxırdınız? Hə, yolu itirdiniz? Yolu, yolu itirdik bəli. Yağmurdu, duman zıqda yox idi? Yox, yolu yox idi. Axırıncı gün ama oldu, orada dağ bəyətçilər də sağ olsunla gəldilər. Fövqəladə polis. Çayla qalxırdınız, yox çayla, çayla nə gedirdi arada, çay aparırdı bizi sağ olsun. Nə, sonra nə olsa yoldan? Sonra nə olsa yoldan çıxdı fövqədə. Necə keçindiniz orada? Xırda yeməklərimiz. Xırda, hə, biz qaldıq, çərəzlərimiz falan var idi yani.